Millət vəkili Fazil Mustafaya görə paytaxtda postlar qurulub. Əməliyyatın təfərrüatı barədə irəliyən dəqiqələrdə məlumat verəcək. Sabahınız xeyir olsun, hörmətli izləyicilər. Studiyada Aytən İsmayılovadır. Günün ilk xəbər buraxılışının anonslarına nəzər salaq. 288 azərbaycanlı minaya düşüb, onlardan 50-si həyatını itirib. Xarici İşlər Nazirliyi Ermənistanın mina terroru ilə bağlı beynəlxalq ictimaiyyətə çağırış etdi. Fazil Mustafaya görə paytaxtda postlar quruldu, millət vəkilinə qarşı sui-qəsdə şübhəli bilinən şəxslər saxlanıldı. Sankt-Peterburqda hərbi jurnalisti öldürən şəxs tutuldu, bir nəfərin ölümünə, 30-unun isə yaralanmasına səbəb olan şəxs kimdir? İndi isə daha ətraflı. Bir neçə gün öncə millət vəkili Fazil Mustafaya qarşı sui-qəsd törədildi. Ötən gün isə Bakıda bununla bağlı əməliyyat keçirilib, hətta postlar qurulub. Daxili İşlər Nazirliyi hadisə ilə bağlı saxlanılan şəxslərin olduğunu bildirib. Qaradağ rayonunda polisin atəş açması ilə bağlı məlumatlar yayılıb. Bakının bir neçə istiqamətində polis postları quraşdırılması və nəzarət yoxlama tədbirləri keçirilir. Bununla bağlı Baku TV-nin sorğusuna cavab olaraq Daxili İşlər Nazirinin mətbuat xidmətinin şöbə rəisi polis polkovnik leytinantı Elşad Hacıyev məlumat verib. Millət vəkili Fazil Mustafaya qarşı cinayət hadisəsi ilə əlaqədar Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış, əməliyyat istintak tədbirləri nəticəsində 4 nəfər müəyyən olunaraq saxlanılıb, əlavə məlumat veriləcəkdir. Xatırladaq ki, martın 28-də saat 21:51-də Milli Məclisin deputatı Fazil Mustafaya yaşadığı evin qarşısında Kalaşnikov konstruksiyalı avtomat silahından atəş açılıb. Hadisə nəticəsində Fazil Mustafa bədənin sağ çeyin qurşağını və sağ budun aşağı üçdə birini dəlib keçən güllə yarası alıb. Faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb. Bəli, elə Fazil Mustafadan söz düşmüşkən Milli Məclisin sədri Sahibə Qafarova deputatı xəstəxanada ziyarət edib. Spiker məsələnin dövlət səviyyəsində nəzarətə götürüldüyünü, prezidentin bununla bağlı tapşırıqlar verdiyini bildirib. Milli Məclisin sədri Sahibə Qafarova bugün Fazil Mustafanı müalicə olunduğu xəstəxanada ziyarət edib, onun ailə üzvləri ilə görüşüb. Fazil Mustafanın vəziyyəti və müalicəsinin gedişi ilə maraqlanan spikerə məlumat verilib ki, onun tezliklə sağalması üçün tibb personalı tərəfindən bütün lazımi tədbirlər görülür. Milli Məclisin sədri qeyd edib ki, Prezident İlham Əliyev bununla bağlı müvafiq tapşırıqlarını verib və məsələ müvafiq dövlət qurumlarının diqqət mərkəzindədir. Spiker həmçinin dövlət başçısının Milli Məclisin deputatına qarşı xain terror aktını törətmiş şəxsin və ya şəxslərin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb olunması istiqamətində təxirə salınmaz əməliyyat istintak tədbirlərinin aparılması ilə bağlı hüquq mühafizə orqanlarına göstəriş verdiyini xatırladıb. Bildirilib ki, bu terroru törədənlər öz məqsədlərinə nail ola bilməyəcəklər. Xatırladaq ki, Fazil Mustafa martın 28-də yaşadığı evin qarşısında silahlı terror hücumuna məruz qalıb. Vətən müharibəsindən sonra işğaldan azad edilən ərazilərdə artıq 3 ildir mina təmizləmə əməliyyatları həyata keçirilir. Amma buna baxmayaraq ermənilərin Qarabağda bastırdığı minalar can almaqda davam edir. Xarici İşlər Nazirliyi də bununla bağlı beynəlxalq ictimaiyyətə çağırış edib. Azərbaycanlılar Ermənistanın bastırdığı minalar nəticəsində ölməkdə və şikəst olmaqda davam edir. Bu barədə Xarici İşlər Nazirinin Twitter hesabında bildirilib. Qeyd edilib ki, daha bir hərbi qulluqçu mina partlayışı nəticəsində həlak olub. 2020-ci il müharibəsinin sonundan bəri 288 azərbaycanlı minaya düşüb, onlardan 50-si həyatını itirib. Beynəlxalq ictimaiyyət Ermənistanın yaratdığı mina təhlükəsindən narahatlığını ifadə etməlidir deyə paylaşımda deyilir. Ordumuzun və xalqımızın tarixində yeni qələbə dövrünün başlanğıcı olan 2016-cı ilin aprel döyüşlərindən 7 il ötür. Bu savaş bütün dünyaya Azərbaycanın gücünü, qüdrətini göstərdi. Xalqımızın ədaləti tezliklə bərpa edəcəyi, düşmən işğalı altında qalan torpaqlarımızın ən qısa zamanda azad olunacağı mesajını verdi. Gəlin o, həmin möhtəşəm tarixə bir daha nəzər salaq. Aprel döyüşlərinin başlamasından 7 il keçir. Qarabağın işğaldan azad edilməsinin əsasını təşkil edən bu hərbi əməliyyat həm də Azərbaycanın vətən müharibəsindəki qələbəsini aparan yolun başlanğıcı hesab olunur.
2016-cı il mart ayının ortalarından başlayarak ermənilər tərəfindən atəşkəs rejiminin dəfələrlə pozulması aprelin 1-dən 2-sinə keçən gecə geniş miqyaslı döyüş əməliyyatlarının başlanmasına gətirib çıxardı. Aprelin 2-sindən 5-inə dək olan müddətdə erməni qoşunları keçmiş təmas xəttində təxribatlar törətməklə yanaşı, hətta dinç sakinləri də atəşə tuturdu. Politoloq Fikrət Sadıxov Baku TV-yə müsahibəsində aprel döyüşlərinin Ermənistan-Azərbaycan münaqişəsi tarixindəki əhəmiyyətindən danışıb. Aprel döyüşleri onu gösterdi ki, Azerbaycan ordusu bütün parametrelerle, yani bütün göstericilerle Ermeni ordusundan xeyli üstündür. Azerbaycan əskeri, Azerbaycan zabiti öz torpaqlarını azad edirdi. Biz neyinki yüksek texnologiya malik bir orduya çevrilmişdik. Hatta biz tabii ki başa düşürdük ki, bizim torpağımız işğal altında əbədi olarak qala bilməz. Mənə elə gəlir ki, bax bu qələbə, Kəlbəcərin azad olunması təbii ki, 44 günlük müharibənin fundamentini, bünövrəsini qoyan bir döyüşlər idi. Və bizim 20-ci ildə qələbəmiz onu göstərdi ki, Azərbaycan silahlı qüvvələri regionda ən hazırlıqlı həm texniki tərəfdən, həm mənəvi tərəfi mən nəzərdə tuturam bir ordudur, bir qüvvədir və bununla əlbəttə ki hesablaşmalıdırlar. Hər zaman Azərbaycanı özünə təhdid bilən cənub qonşumuz yenə də təxribatçı əməllərindən əl çəkmir. Öz gözündə tiri görməyib, başqasında çöp axtaran. Sözdə din qardaşımız İran, Xarici İşlər Nazirliyimizə Azərbaycan mediasında yazılanlarla bağlı etiraz notası göndərib. Amma cənub qonşumuzun unutmamalı olduğu bir məqam var. Söhbət vətən və dövlətdən gedirsə, bizi heç kim sustura bilməz. Tehran rejimi uzun müddətdir ki, öz mediasından Azərbaycana qarşı düşmənçilik və təhqir siyasəti yürüdülməsində alət kimi istifadə edir. Bu işdə İranın xüsusi xidmət orqanlarının dəstəyi ilə yaradılmış Səhər televiziya kanalının canfəşanlığı xüsusilə seçilir. Məhz bu telekanal vasitəsilə Azərbaycan gah təhdid edilir, gah böhtan atılır, gah da təxribatçı mövqe əks etdirən verilişlər yayımlanır. Lakin öz gözündə tiri görməyən molla rejimi başqasının gözündə çöp axtarmaqla süddən ağ çıxmış qaşıq rolu oynamaq istəyir. Media segmentində ölkəmizə qarşı İranda mənfi rəyin formalaşdırılması göz qabağındadır və buna qarşılıq olaraq Azərbaycanı ittiham etmək də yol verilməzdir. Çünki Azərbaycanda vətənpərvər və dövlətini sevən şəxslər hər zaman susmayıblar və susmayacaqlar. Və burada dövlət siyasəti kimi bunu təqdim etmək və ölkəmizə qarşı mənfi rəy formalaşdırmaq da qəbul edilməzdir. Cənub qonşumuzun unutmamalı olduğu bir məqam var ki, Azərbaycanın dövlət təhlükəsizliyi hər bir vətəndaşının qırmızı xəttidir. Dəqiq və vətənpərvər yerli mediada ölkə təhlükəsizliyinə təhdid yaradan hər məsələyə adekvat mövqe sərgiləyir. Bir sözlə, bugün Azərbaycan mətbuatında Tehran rejimi ilə bağlı yazılanlar milyonlarla Azərbaycanlının fikirlərinin aynasıdır. Çünki Azərbaycan kütləvi informasiya vasitələrində İran mediasından fərqli olaraq pluralizm hökm sürür. Azərbaycanın Tehran'dakı səfirliyinə terror hücumu, Azərbaycanda son günlər xüsusilə baş verən Azərbaycan millət vəkilinə qarşı həyata keçirilmiş terror aktı və bütövlükdə bu prosesin arxasında Fars Molla rejiminin dayanmasının bir mənalı olması təbii ki, Azərbaycan ictimaiyyətində İranın bugünkü Fars Molla rejimi ilə bağlı fikri tam olaraq qətiləşdiribdir deyə konkret bu rejimə elə adekvat cavablar da verilməkdədir. İran düşmən mövqeyindən geri çəkilmədikcə təbii ki, bunun qarşılığını görəcək. Təəssüf ki, din qardaşı bildiyimiz İranın Azərbaycana qarşı xain münasibəti özünü az qala bütün sahələrdə göstərir. Buna tutarlı cavab verən yerli medianın Molla rejimi tərəfindən ittiham olunması isə təbii ki, əsassızdır. Çünki mövzu vətən və dövlətdirsə, Azərbaycan mediasını heç kim sustura bilməz.
Sankt-Peterburqda hərbi jurnalist yaradıcılıq gecəsində ona verilən hədiyənin partlaması nəticəsində ölüb. Artıq hadisəni törədən şəxsin saxlanıldığı bildirilir. Hərbi müxbir Vladlen Tatarskinin qətlində şübhəli bilinən Sankt-Peterburq sakini 1997-ci il təvəllüdü Darya Trepova saxlanılıb. Bu barədə Interfax məlumat yayıb. O, müstəntiqin yanına aparılıb. İstintaq zamanı onun kafeyə içində partlayıcı olan heykəlcik gətirdiyi məlum olub. Mənbə məlumatı hələlik rəsmi olaraq təsdiqləməyib. Xatırladaq ki, Rusiyanın Sankt-Peterburq şəhərində yerləşən kafedə hərbi jurnalist Vladlen Tatarskinin yaradıcılıq gecəsi keçirilən zaman partlayış olub. Nəticədə o həlak olub, 30 nəfər xəsarət alıb. Qeyd edək ki, Tatarskinin bundan əvvəl təhdid dolu video görüntüləri yayılmışdı. Görüntülərdə onun Ukraynalıları nəzərdə tutaraq hamınızı öldürəcəyi, qarət edəcəyi sözləri yer alıb. Hazırda aidiyyəti qurumlar insidentin təfərrüatlarını araşdırırlar. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız hələ ki bunlarıydı. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Həmçinin şahid olduğunuz və sizi narahat eləyən hər hansı bir məsələ varsa, qaynar xəttimizdə günün 24 saat ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti buraxılışımız 12:00-da olacaq. Onu da izləməyi unutmayın. Hələlik.